Siyamız yekunlaşdı. Təşəkkür edirəm bütün dinləyicilərə, səbrinizə görə, bütün spikerlərimizə mən təşəkkür edirəm. Həm yerli, həm xaricdən gələn, dəvətimizi qəbul edib iştirak edən hər birinizə mən təşəkkürümü bildirirəm. Və sonda bir elanı qeyd edim ki, sabah saat 10-da lobbydə biz xarici nümayəndələrimizlə görüşürük və ekskursiyamız olacaq. Və alqışlar hamıya. Sonda əgər bilirəm ki, vaxt artıq sona çatmaq üzrədir, hamı evə tələsir, amma istəsəniz bir təqdim kimi sonda xatirə şəkli çəkdirə bilərik. Gracias.